Tut əvvəli qaydada da filtrədir. Adı Qubada, özü xaçmazlı olan Qütb Regional Televiziyasının keçmiş təhsisçisi Mahir Orucov televiziyanın indiki rəhbərini axtarır. Deyir ki, tapa bilsəm, ona iki sualım var. Sən bir TV-yə görə 19 il əziyyət çəkib, sonra onu qəpik quruşa sata bilərdinmi? Onda mənə niyə istədiyin məbləği vermirsən? Mahir Orucov deyir ki, 2010-cu ildə Regional TV-nin icraçı direktoru Məhsin Məsumovun təklifi və iştirakı ilə Qütbü tanımadığı bir şəxsə satıb. Ona razılaşdıqları məbləğin bir hissəsini veriblər. Danışığa görə sənədləşmə başa çatandan sonra verilməli olan pulun qalan hissəsi Mahir Orucova hələ də gəlib çatmayıb. 2010-cu ildə televiziya xaçmaz notariyat kontorunda alqı-satqı olunub. Deməli, o zamandan bugünə kimi təhsis alqı-satqı müqaviləsini kimə satmışam və neçəyə satmışam, o müqaviləni mən Firdosun Məmmədovdan ala bilmirəm. Mahir Orucovun sözlərinə görə, Xaçmaz rayon 1 salinə notariyat kontorunun xüsusi notariusu Firdovsi Məmmədov 3 ildir bu müqaviləni ona vermir. Bu yüzdən hüquqları məhkəmə müstəvisinə çıxarmaq düyünə düşüb. Mənə lazım ki, satdığım məbləği alım. Əfsuslar olsun ki, bugünə kimi həmin o məbləği də ala bilmədim. Aldığım xırda bir məbləğin, demək olar 45-50%-ni şirkətin borclarını ödədim. Və yerdə qalan məbləği də vermədilər. Amma sonradan xəbər etdim ki, böyük bir məbləğə qol çəkdiriblər. Böyük məbləğə qol çəkdiriblər, mənim pulumu da vermirlər. Siz imza atmışsınız böyük bir məbləğə? Yəni ki, bu təhsilçinin kimə məxsus olduğunu bilinməsin deyə. Sadəcə onlar istifadə edirlər Heydər Əliyev fondunun adından. Heydər Əliyev fondunundur və kimə məxsusdur bu televiziya bilinməsin. Sonradan gördüm ki, danışılan məbləğ yox, eşitdim ki, tam başqa bir məbləğ olub orada. Mahir Orucov Qütbün alqı satqısında onu aldadanlardan birinin Məhsin Məsumov olduğunu iddia edir. İcraçı direktorsa bu iddiaları əsassız sayır. Yəni, mənim Qütbün alqı-satqı məsələsində yaxından uzağına heç bir əlaqəm yoxdur. Bunu Mahir də, bizi tanıyanlar da, ətrafdakılar da çox yaxşı bilirlər. Yəni, mən o Mahirin Qütbü hansı qiymətə satdığın, necə satdığın, nətə heç bir xəbərim yoxdur. Çünki mənim Qütbünlə əlaqəm yalnız Qütb satıldıqdan sonra, yəni həmin sahibkar tərəfindən araşdırılıb regionda bir televiziya mütəxəssisi ki, mənə müraciət olundu ki, o Qütbün formalaşmasına yardımcı olun. Qütbün 2010-cu ildə bağlanmış alqı-satqı müqaviləsi onun keçmiş sahibinə niyə verilmir? Xaçmaz rayon 1 salili notariyat kontorunun xüsusi notariusu Firdovsi Məmmədov və Qütb TV-nin hazırki icraçı direktoru Rəşad İsayev Azadlı Radiosunun suallarını cavablandırmaqdan yayındılar.